Son günlər Gəncənin sabiq icra başçısı Elmar Vəliyevi güllələyən Yunis Səfərovun həbsxanada öldürülməsi haqqında yerli mediada xəbərlər dolaşır. Xəbərlər rəsmi olaraq təsdiqini tapmasa da, müttəhəmin ailə üzvləri artıq həyəcan təbliğ çalmaqdadılar. Maraqlıdır, Bakıda Əliyevlərdi, Gəncədə Vəliyevlər kəlamı ilə yaddaşlarda qalan hörmətsiz icra başçısına qarşı atılmış bu güllə ölkədə məmurlara tuşlanan ilk silahın ilk mərmisi deyil. Bundan əvvəl də Azərbaycanda məmur özbaşınalıqlarından və hər hansı digər səbəbdən dolayı bu hallar yaşanıb və ehtimal ki, gələcəkdə də olacağı istisna edilməməlidir. Bugün ölkədə daha çox məmur özbaşınalığı vətəndaşların bütün səbrini daşıyır və məmurun hədəf alınması ilə nəticələnir. Kanal 13 olaraq son illər ərzində baş verən bu tipli olayları araşdırıb sizin diqqətinizə çatdırırıq. Elmar Vəliyevdən öncə də Gəncə Şəhər İcra Hakimiyyətinin daha bir başçısı silahlı hücuma məruz qalıb. 1993-cü ildə şəhərin sabiq icra başçısı Hacı Vaqif adı ilə tanınan Vaqif Vəliyev öz iş otağında qətlə yetirilib. Hadisəni törədən şəxs məhkəmənin qərarı ilə 15 il müddətinə azadlıqdan məhrum edilib. Analoji hadisə 1991-ci ilin 11 dekabrında Şuşanın icra başçısı Mikayıl Gözəlovun da başına gəlib. Bugünə qədər də səbəbi bilinməyən bu cinayət nəticəsində Elbrus İbrahimov adlı bir nəfər Mikayıl Gözəlovu öz iş otağında avtomatla güllələyib və bu şəxs 27 il məhkum həyatı yaşadıqdan sonra Qobustan qapalı həbsxanasında bir neçə həftə əvvəl dünyasını dəyişib. Bundan başqa prezident yanında xüsusi idarənin rəisi Şəmsi Rəhimov da 1994-cü il sentyabrın 29-unda Bakıda suiqəst nəticəsində qətlə yetirilib. Onun qətlinin də siyasi motivli olduğu deyilir. Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələrinin və Hava Hücumundan Müdafiə Qoşunlarının komandanı Rayl Rızayev 11 fevral 2009-cu ildə Bakıda suiqəst nəticəsində qətlə yetirilib. Onu qətlə yetirənlər və qətlin tam təfərrüatları hələ də müəmmalı olaraq qalır. 2014-cü ilin 1 sentyabr tarixində Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin sabiq rəisi Arif Qaraşovun müavini vəzifəsində çalışan Füzuli Haqverdiyev oğlu İskəndərov Babək prospektində yerləşən 17 nömrəli evin həyətində qarajının yanında qətlə yetirilib. Hadisə adı çəkilən rayonun 24-cü polis bölməsinin ərazisində baş verib. Qatil onun boğazını kəsərək öldürüb. Qətlin digər təfərrüatları da məlum olub. Məlumata görə, qatil maskada olub. O, qurbanın 19 bıçaq zərbəsi vurduqdan sonra boğazını kəsib. 28 dekabr 2016-cı ildə Ağdaş şəhər sakini, Azərsu Açıq Səhəmdar Cəmiyyətinin Ağdaş Sukanal Törəmə Səhəmdar Cəmiyyətinin Kommersiya Şöbəsinin rəisi vəzifəsində çalışan Elçin Babayev kafelərin birində ürəyindən bıçaqlanaraq öldürülüb. Qatil qaçıb gizlənsə də bir müddət sonra polislər tərəfindən həbs edilib. 23 aprel 2017-ci ildə Azərsiğorta Dövlət Sığorta Şirkətinin Tovuz rayon filialının direktoru 1956-cı il təvəllüdlü Raya Bayramova iş otağında ölü tapılıb. Onu həmkarlarından birinin qətlə yetirdiyi bildirilir. Onun ölümündə daşıdığı vəzifə ilə bağlı hər hansı əlaqənin olduğu sübuta yetirilməsə də bu barədə ehtimallar var. Bugünə qədərsə Azərbaycan tarixində dövlət məmuruna qarşı həyata keçirilmiş ən qalmaqallı qəsd hadisəsi 1978-ci ildə Sovetlər dönəmində baş verib. 1978-ci il iyunun 30-unda Respublika Daxili İşlər Naziri General-Leytinant Arif Nəzəroğlu Heydərov xidməti vəzifəsini yerinə yetirərkən faciəli sürətdə həlak olmuşdu. Arif Heydərovla birgə kabinetdə olan müavini general Səlahəddin Kazımov və köməkçisi Əziz Səfxanov da qətlə yetirilmişdi. Sonda cinayətkar özünə də atəş açaraq hadisə yerində keçinmişdi. Bu nə terror idi, nə də dövlət çevrilişinə cəhd. Qətli törədən nazirini qətlə yetirən də elə milis işçisi idi. İstintaqın gedişində məlum olub ki, Şuşa həbsxanasının zabiti Ziya Muradovun şəxsi evi olmadığından ailəsi ilə qala bilməyib. İş yerini dəyişmək istəməsi ilə bağlı dəfələrlə verdiyi ərizələr cavabsız qalıb. İki dəfə nazirin qəbulunda olub. Nazirin çıxardığı qərarların heç biri icra edilməyib. Qətil günü nazirliyin idarəsindən kağız parçası tapılmışdı. Kağızda belə yazılmışdı. Nazir müavini Hüseynova, kadrlar şöbəsinin rəisi Polkovnik Məmmədquliyevə, kadrlar üzrə inspektor Əfəndiyevə. Sizin kimi rüşvətxor və süründürməçiləri də ölüm gözləyir. Bu kimi hadisələrin ölkəmizdə çox olması məyus edici haldır, lakin buna şərait yaradan şəxslər vətəndaşları narazı salan məmurlarını özlərdi. Azərbaycansa ən son belə bir hadisə ilə keçən il Gəncənin sabiq icra başçısı Elmar Vəliyevin başından güllələnməsi ilə şahidi oldu. Elmar Vəliyevin güllələməsindən dərhal sonra ona suiqəst etməkdə təqsirli bilinən Yunis Səfərov həbs edildi. Daha sonra Gəncədə insanlar etiraz aksiyasına başladılar
Təəssüflər olsun ki, bu aksiyada itkisiz sovuşmadı. Belə ki, Gəncə şəhər Baş Polis İdarəsinin rəis müavini polis polkovniki İlqar Balakişiyev və Nizami rayon Polis İdarəsinin rəis müavini polis polkovnik leytinantı Səməd Abbasov etirazçıların kəsici deşici alətlərlə yetirdikləri zərbələr nəticəsində vəfat etdilər.